Mingəçevir şəhəri Gülşən Bağlar Massivi 12-ci küçədə qonşu evlərdə yaşayan vətəndaşlar bildirirlər ki, yaxınlıqda olan qaz sızması səbəbiylə evlərində partlayış baş verib. Hadisə ötən ilin 28 dekabr tarixində baş verib. İlkin Məmmədov adlı vətəndaşın anası hadisədə xəsarət alıb və 6 yanvar tarixində vəfat edib. Qonşuların sözlərinə görə yanğın hadisəsi baş verdiyi gündən yerli icra hakimiyyəti və Fövqəladə Hallar Nazirliyinə müraciətlər ediblər, lakin nəticəsiz qalıb. Mənzilləri təmir bərpa edilmir, ailələr kirayədə yaşayır. Təfərrüatlar video reportajda. İcra hakimiyyətinə demişik, yəni heç kim bizə kömək eləmir, yəni. Dəfələrlə getmişik, yəni hara gedir üzümüzə qapı bağlayırlar. Deyirlər gözlüyünə istintaq gedir, məhkəmə gedir. Belə uzadılar o şey. Buradan deyilən görə buradan qaz sızması olub dekabr ayının 28-də səhər saat neçə olar təxmini? 10-11 arası. 10-11 arasında yəni belə burada qaz partlayışı sızmasının nəticəsində evə dolub və gördüyünüz halda belə bir mənzərə. Və digər ev də var. Biz hal-hazırda ikinci evlə sizi göstərəcəyik sizə. Baxın, evin halı günü budur. Bizə bir yararsız bir yerdən yer vermək istədilər qalmağa. Hansı tərəfindir? Sənət Vurğun yanında Kür qaz sensası var, Kür mehmanxanası. Tam yararsız vəziyyətdədir. Elə bizim evim oradan yaxşıdır bu vəziyyəti. Biz də dedik ki, bizə qalmağa kirəyə bir yer. O da dedi ki, bizim balansımızda pul yoxdur, verə bilmərik. Fövqəladədən də gəlib baxıblar, deyirlər ancaq iş araşdırılır. 4 aydır da qalmışıq çöllərdə, 1 manat gəlib köməkliyi eləyən yoxdur. Evimiz yararsız vəziyyətdədir, 2 körpə uşağım bu evdə 7 nəfər yaşayırdı, hamı qalıb çöldə. Özümüz kirə tutub qaldıq. Heç bir maddi yardım yoxdur. Ayın dekabr 28-i patlayış olubdur. Ayın 4-ü rəhmətə gedibdi, qaz sızmasından. Dəfələr də neçə dəfə deyibdi, qaz sızır, gəlib baxan olmayıbdı. Sonra fövqəladəyə getmişik, yəni özümüz atamdan qalmışıq çöllərdə, heç kim bizə köməkliyə eləmir.